Gördü. Hər birinizi xoş gəldimin daimi tamaşaçıları yeni mövsümdən təbii ki yenidən Allaha şükür deyərək yenidən biz başladıq. Yay boyu görüntülər, yeni buraxılışlar təqdim olundu, sonra təkrarlar təqdim olundu və çox saylı tamaşaçı rəğbəti qazandı. Çünki telemekanda ilklərə imza atdı Space televiziyası xoş gəldim layihəsi ilə. Bir daha deyirəm ki, hələ bir o 10 il, 12 il daha doğrusu bundan öncə bunun süjet formasını eləyəndə də tamaşaçılar çox bəyənmişdi və təşəkkür edirəm Space televiziyasına rəhbərliyinə ki, biz artıq bunu veriliş formasında təqdim edirik. Neçə-neçə deputatlar, ali insanların da belə hətta status səviyyəsinə kimi yazmaqlarına təşəkkür edirəm bir daha. Var olsunlar ki, bir gənc olaraq dəstək verirlər. Yeni buraxılışlarımız olacaq. Çalışacağıq ki, yenidən eyni tempdə davam edək. Biz hazırda Susay kəndindəyik ki, bax görüntülərdən də görürsünüz. Bax o kənddə Susaydı, yuxarısı da Susaydı. Amma dönəmində 100-dən çox ailə yaşayıb. Dönəmində 100-dən çox ailə yaşayıb ki, bu gün çox təəssüf ki, düzdür, asfalt örtüyü var, amma bu asfalt örtüyü də son zamanlarda bərpa olunub. Amma indi nə baş verir? Mən indidən sizə deyirəm ki, sanki bir növ içəri şəhər avı havasını görəcəksiniz bu kənddə. Çünki görüntülərdən, kənddən xəbərim var. Bizi qarşılayacaqlar orada, bir müəllimimiz bizi gözləyir. Gedib onunla görüşəcək, hətta səhv eləmirəmsə gəlir, Zübəri gəlir, ona kimi biz danışaq. Lakin İndi nə baş verir? Ümumiyyətlə, qaynar xəttimiz də aktivdir. Siz də bizi görmək istədiyiniz kəndinizdə görmək istəyirsiniz də belə deyim. Mütləq bizə yazın. Bax, bir görüntülər var. Hətta gəlin, ikili pəncərədə də təqdim edin. Bax, bu formada biz yolları aşırıq və gedib sizin həm dədə-baba yurdunuzu çəkirik, həm də oranın insanları ilə də görüşürük bir mənalı olaraq. Bura isə Dağ Susay adlanır. Dağ Susay. Və möhtəşəm bir görüntüsü var, çayı var. Kəndə doğru bax artıq bu yolla davam edəcək. Dediyim kimi, bizə bələdçilik edəcək kəndin ağsaqqallarından biri. Elə bizi gözləyir, xəbəri var. Ay xoş gördük. Biraz bu tərəfə keç kişi. Xoş gördük bir daha. Necəsiz? Nə var, nə yox? Çox sağ olun. Adınız nə idi? Ziyafəddin. Ziyafəddin müəllim. Bəli. Bu məktəbdə müəllim kimi fəaliyyət göstərmişsiniz. Gəlin biz
Düşək avtomobilimiz gələr. Biz hələlik gəzə-gəzə bir qədər gedək. Necəsiz? Nə var, nə yox? Çox sağ olun, çox sağ olun. Hər şey qaydasındadır mı? Yaş neçədir? Yaş 64. Maşallah. Məktəb direktoru yoxsa müəllim? Təbii ki, ikisi də eyni şeydir. Sadəcə fən olaraq bilmək istəyirəm ki, fən olaraq fiziki tərbiyə. Ay maşallah. Amma həm də məktəb direktoru kimi indi də fəaliyyət göstərirsinizmi? Necədir? İndi danışacaq detallı. 100-dən çox ailənin olduğu bir kənd olub bura. Özü də məşhur kəndlərdən 180 180 ailə olub dönəmində. Mən belə bir açıqlama verdim, bilmirəm razılaşarsınız yoxsa yox. Deyirəm ki, şəkildən gördüyüm, görüntülərdən məlumatım var. Bir növ içəri şəhəri xatırladır kəndin içərisində. Bəli, o vaxtı texnika olmadığı üçün arabalar işləyib. Ona görə də yollar biraz dərisal. Girirsən, hamısı da yerli materialla tikilən evlərdir. Çıxmabıl gördüyü bir bu çay daşlarına. Çay daşlarından götürüblər. Və əhəng qoyulab. Bastırırlar, çəmin işlətmirlər, həng və çay daşı, ondan evlərdir. Məllim, təbii ki, Allah ömür versin. Nəvə var mı? Nəvə, nəticə də olar. Yoxdur. Olar inşallah. Dönəmində qaynayıb qarışan bir kənd. Çox. Niyə? Bax, indi təəssüf hissi keçirsinizmi səmimə ki, niyə? Necə? O hissə nədir? Deyin görə. İnsanlar çox mehriban. Hamısı bir-birinə. Bax, bu gördüyümüz evlər. Bir köməyini ilə tikilib, ərvəz deyirlər, adamlar hamısı biri bir işə başlayanda... Bu gün sənin evini, birisi gün o birinin evini. Biri daş gətirirdi, biri pərdi gətirirdi, biri zabaq deyirlər belə, zabaq yunurdu. Belə mehribancılıqla o evlər gəlirdi. Yoxsa o vaxt tikə bilməzdir axı, texnika yox idi. Burada kətlər, rayonlar nə qədər uzaqda... 300 arabasına, at arabasına, biri qom gətirirdi. 300 ilin evləri var yoxsa? Çoxdur. Ondan da yaşlı. Neçə yaş? 500. Aparacaqsan mı biz onu? Bəli, aparacaq. Allah ömür versin. Niyə görə bu bilirik? Məsələn, orada yaşayırdı oca axsaqqal kişilər, tapoq kişi 97 yaşında öldü. O deyir ki, atam yaşayıb, babam da burada yaşayıb. Onlar da bir heçdə dil yaşayıblar. Məsələn, gəlib çıxırsan. Ha, o hesablayırsan, vurursan, görürsən ki, məsələn, bizim ata evimizdə elə bir 500. Atam 100 yaşında rəhmət etdi. Allah rəhmət, 100 yaşında. O da deyir ki, atam da burada yaşayır, babam da burada yaşayır. Belə vurub hesablayırsan, görürsən 500 ilə yaxınlaşır. Bax, bu kənddən gedənlərə, səmimi, deyirsinizmi, nə olar, getməyin? Yoxsa dayı, onlar məcburiyyətdən gedirlər? Sizə bir maraqlı danışır. O vaxt bizi kənd ən belə imkanla yaşayan, indi köyünə adamlar indi yenə də bilirlər. Olub, mən belə fikirləşirəm ki, bəlkə bizdə inkişaf ona görə zəif olub. Kürəgi olub, çayı olub, ora-bura gitməyiblər. Məsələn, bizi kənd bir neçə kəntə kürək verir, bu inkar eləmək olmaz. Mərkəz sayılıb onlar. Mərkəz necə? Bizdə 220 hektar, 250 hektar kartı bəkdir. Qışlaqlarımız olub, Susay qışlaq, Susay palasa, orada da taxıl əkdir, taxıl. Ona görə də burada belə aclıq olmuyor. Bax, Müqədi kəndi, adamlar gəlib bizdən taxıl. Kartıb aparıblar, aşağı xoc aparıb, böyük kəndlər belə... O cür kənd indi bu vəziyyətdə. Bax, o belə qaynı qaçıb. Qızıl pul olanda 1 milyon kalxuzun pulu olub. Köyünə kişilər deyiblər mənə, 1 milyon. Bir vergül qayacaq, üzr istəyirəm, sözünüzü yadda saxlayın. Çaya baxın siz, gözəlliyə baxın, əz tamaşaçılarınız. Dural, zəhmət olmasa göstər. Su da həmişə belə axır, çayımız. Kəndin, deməli, tam ortasından deyək də keçir bu çay, hə? Bəli. Davam eləyək, deyirsiniz ki, yəni cəmaat gələrdi burada, qidalanardı. Yox, baba, xınalıq cəmaatı, qırız cəmaatı, bizdən gəlib kartuz. O vaxtı çətin olub axı, müharibə illərində. Və məsələn, qərib, quraba deyirlər, indi qərib deməkdir, qəbəstanlığı var. Məsələn, gəliblər, burada qalıblar, gidiblər. Beni astanovka kimi olub da bu kənd. Dayanacaq. Dayanacaq. 30 kilometr məsələn, Xınalıqdan Susayadır, Qobadan da 30 kilometr Susaya. O dağ adamları gəlib bir dəfəyə gidə bilmirdilər. Gəlib burada atını gəlirdilər, hamısının qonağı olub da qonağı. Onlar da qalıblar, səhər də durub gidiblər rayon mərkəzinə. Burada hələ bütün bu kəndlər hamısı dağ kəndləri gəlib Susayda məskən salıblar. Qonaqları olub. Dərindən qoxlayın bu yeyi. Buyurun, buyurun. Allah! Gördüm. Allah! Orada köhnə evləri artıq görürəm, başlamışam həyəcanlanmağa. Bir köhnə oranı göstərək, köhnə evləri görsənir. İndi kameranın gözündən bilmirəm nə dərəcədə görünəcək. Nə gözəliyi gəlir.
ne güzelliği, ne bitir burada adeta? Biz maldarlığı, yok her şey, tebii otlar hamısı. Esasen kartçılık, maldarlık bizi kent meşgul olur. Böyle de bizim bu tebiye, bak. Kimdi bu? Garbi Azerbaycan tebiyeti var. Ona çok hoşlanır. O, çünkü o cemaat buraya gelirler. Değiller ki bizim gördüğümüz. Bizim otlar, zatlar, hamısı. Tebi, Gimşan, hamısı var. Ama cemaat şimdi onlar gelir görür ama gelir Heşen dinler. Karagat var. O var. Salam aleyküm. Dayan görün bir. Hara gedirsən? Salam aleyküm. Aleyküm. Necəsiz? Şükür Allah'a. Bir görüşək de salam verin. Onu verin, məni sorumu atarsın. Atma, yandırarsan özlü kişi. Eş buradan atarım, narahat olma. Adınız ne deyin? Azər. Necəsiz Azər dayı? Sağ olun, şükür. Bu kənddənsiz. Bu kənddə dönəmdə 100 əştətdən çox eyb olur. Bəli. Niyə getdilər? İmkansızlıqdan, şərait yox deyin. Şərait olma. Kəndin yolu yoxdur ama ora kimi yol var, ha? Bəli. Baxan yoxdur yollar. Ama siz qalırsınız. Yollarımıza baxan yox, ışığımda baxan yox. Işıqda problemi var. Işıqda da problem var, qazda da problemi var. Baxan yox. Ən çoxdakı yollarımız. Ama istəyərdim mi cəmaat qayıtsın, əvvəlki kimi qaynasın, qarışsın? Əlbəttə. Əvvəl mehribançılıq var idi. Bir yerə yığılaşmaq var idi. Bunların heç biri yoxdur. Qalbi keçir. Darıxmısınız mı o günlər üçün? Əlbəttə ki darıxmısınız. Yaş neçədir? 54. Allah ömür versin. Çox sağ ol. Nəvələr var yəqin ki. Salam deyirsən mi burada? Əlbəttə. Salam de gedim. Kəndinizə gəlmişəm. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Gəlin ayaqlarınız var olsun. Allah çox sağ ol. Eşq olsun. Davam edirik. Yəni onlar gəlir o təbiəti, Qərbi Azərbaycanlına gəlir təbiəti burada hiss edirlər. Bilər, eyni bizim yurd kimidir. O otlar var, keklokçusu var, cirəsi var. Sonra Qaraqınır, Sarıgöl. Cürbəcür də belə dərmanlar, neden hazırlanır? Bütün derman bitkiləri bu sayda var. Mərkəzlə məsafə demək olar çoxdur da, yəni belə 30 kilometr. Avtomobil olmayanda atalarınız nə ilə gedib gəlir? Hələ piyada gedib gəlirlər. Piyada. Bax o vaxtı. Dağ qalxır, ha bu dəqiqə biz. Belə başqa kolxozun planı olmalı idi. Sonra sovxozun planı oldu. Onlardan sonra cəmaat. Cəmaat da bir inək, 5 qoyun saxlaya bilərdi. Belə ki, buna baxmayaraq adamlar çox mehriban. İşıq yox idi, qaz yox idi. Bax indi işıq var, qaz var. Amma işıqdan narazılıq elədi kişi biraz. Kənddə yaşayış tərzi rahatlaşıb. İndi nə deyim? Bax, bəlkə biraz gecə oldu. Gec olmadı, elə yaxşı. Çünki Sovet dövründən çıxdıq, biraz müstəqillik vaxtı öndə anlaşılır. Yenə də deyirik ki, işıq bizə belə 66. Belə hallar bütün dünyada var. Belə bu cür hallar bütün dünyada var. 66-cı ildən işıq gəlib. İndi bax, adamların mehribancılığını deyir. Her gün qonşular bir-birinin evine gidirdi. Mesela tendir deyir o. Tendirde kürek pişirdi. Hamcına pay verirler, kesim hissetse. Ondan sonra sinkalı deyirler, böyle sütte yoğurulan onu koyup pişirdiler. Bütün uşaqlar orada dayanır ki, bir dilim sinkalı verecek. Qonşu. Maşallah, mehribanlığa bak. Çok mehriban idi, çok. İndi ne deyir? Bak bir tane ocak, bütün evlerde ocak var. Işıklandırma sistemi ondan indi. Sonra çırak düzelttiler, sonra lampa olup yedilik oldu. Ne tesevvür edirsiniz o neft de az olur, neft. Neft çok problem. Şimdi onluk lampa işletende diyoruz ki, aa buna bak ha, şaşır bu onluk. Bu bile 100 gram əlavə neft işlədim də 7 liqdan. Avtomobil kimi də motoru çox olur. Avtomobil kimi də motoru çox olur. Bu çaşı bu göz onunla olan bu işlədi. Allah ömür versin, davam eləyəcək. Ben indi neyi deyirəm, bu deyil. Bu ocağın ışığında qonaq gidirdin, aş pişirdi. Ay maşallah. Çorpa qızartırdı. Aha. Hiç ayrılıqda bir dəfə demir də ki, incindik, ne bilim ne oldu. İndi bak her şərait var. İdiysən, heç kim bilər. Kimin evi olub? Bizə tanış elə, bu da köhnə evdir. Ha. Ağsaqqal kişi bu da. Elə bizim köhnə evimizdir. Sizin evinizdir? Ha. Bu Sirac kişi yaşayır burada. Onun atası da burada. Sirac kimdir? Mənim atam. Atanız da deyin də, atanız yaşayır. Hə, bu sizin ata evinizdir. Ata evimiz. İndi qalan yox da. Ha, qardaşım var. Gələcək. Yox, bu evdə kimsə qalır indi. İndi qalır.
Bizi apara bilərsəm, haradan da giriş var? Bir yok, evin... Girişine girebilirim, yok. Bir köyün evler var, ben size... Yok, bildim, niye girişi daha yok da, ha? Həyata haradan keçmişsiniz, bir göstereyim. Bunlar siz ne deyirsiniz? Şöbənd, aynabənd? Şöbənd, şöbənd. Göstereyim. Bu muz idi. Onu göster. Tüm evlerde, bu da iliyende, bu da aynabənd, tarifə bir işe gidiyor. Ara şöbəndi var falan kesin, şöbəndi evi var. Ha böyle. Hamısı sonra bir mut düştü, bilediler. Aa, bu ata eviniz olur. Sırat kişinin atasına, babasına da mənsus babasına olarak dediniz. Bəs o oradakı evlər kimindir? Köhnə ev var, bax orada da şöbətdir. O da tümən kişiydi. Sırat, sən onları göstər, biz de elə danışa-danışa gəlir. Ancaq, indi onun tümən... Dayanaq burada. Aha. Tümən əminin kardeş oğlu var, müsəlmin. Bir göstərin bu hasarı. Ziyafətli müəllim, hasara baxın siz. Bura ev olub hasardır. Bu hasardır. Bu necə kalın, necə bu? Çox qəribə, çox qəribə. Evlərin içəri oxşayır. Evlərin qalınlığı 70-80 santidir. İçində taxçalar var olub evlərin. Mən indi o taxçaları göstərəcəm. Bir köhnə ev var, 5. O da bir 5 əsiz. Taxçalar. Belə deyirlər ki, adam çox olanda uşaqları orada yatırdırlar. Yer olmur axı. Qonaq gəlib orada. Qubanın o biri kəndində də o cür pəncərə görmüşdüm mən. Dedim adam burada yatar. Aha, indi göstərəcəm bunu. Tamam eliydi. Her bulaktan yaralar, ekin yaru yaralar, yar bulaktan yaralar. Diyersin dersin. Demeli daha bir ev var garibə ve köhnə evlerden. Her siyafet siyafet. Kilit balkonu çatırlar. Aygünlü emi olup Aygünlü. Onun atası Gülmehmet. Gülmehmet öldü bir 90 yaşında. Aygünlü de orada yaşıyor. Şimdi oğlu var Mafer. O da bir 78-80 yaşı var. O da yaşıyor. O da yaşıyor. Ama onu öz oğlu yaşamaz yakın gelip ha yoksa? Yok yok onlar öyle var. Burada var, adam var. Adam var. Tamam. İşte pulla deseler ele elemez. Gerek devam edeyim. Məktəblə bağlı necə dedin? Bizim məktəbdə olub 361 uşaq. Əvvəl 361. AB sinif olub. Mən A'da oxuyurdum. Bu kənddə AB. Bəli. 3 sinif belə olub AB. İndi necə dedin? Dedin 7 uşaq söhbətində mənə 7 uşaq və hər il bizdən institutda uşaqlar gəlir. Azala-azala gəlir. 7 uşaq, 8 uşaq, 5 uşaq, 2 uşaq. Mən də belə fəxr eləyirəm ki, hər il institutda bir də yaşlı adam deyir ki, mənə ara sen fəxr eləyirsən, bu uşaqlar girir. Kənddə adam qalmır, azalır. Hamısı girib, inisi girən çıxıb gedir axı bu. Salam əleykum. Azalıb, azalıb. Bura kimin evi olub? Ha, bu da Məmməd əmi, bu kişinin babası. A, xoş gördük. A, xoş gördük. Necəsin? Sağ ol, sağ ol. Allah kimi. Sizin babanızın evi olub. Amma yaşayış yoxdur, hə? Yox, yaşayış. O da köçüb gediblər. Bax, başlayır uşaqlar. Gör, kənd boşalıb əməli. Ha, boşalıb da, qocalar gidib. Yaş necədir? Məndə 62. Allah ömür versin. Sağ ol. Amma bu kənddə doğulub atanız, babanız. Bəli, bəli, bu kənddə olmuşum. Amma olar mı bir dənə həyətə baxmaq? Baxsa. Amma hə, burdan bir baxardıq. Köhnə evdir, hə? Babanızdan qalıb. Çoxdan köhnə evdir, ha. Ən köhnə evlərdən. Nə edirsən orada? Nəsə çıxırmı? Hə, o arxa tərəf mağaralar üçün. Hə. Amma köhnə evlərdən bir daşdır. Deməli çay daşlarından tikib. İndi bu əlavə olunub, bu ayrı məsələ. Əhənglə. Ay necə qədim. Baxın burdan görsəniz. Burada sementdən istifadə olunmuyor. Amma yaşayış yoxdur deyənə artıq yol da yoxdur. İndi Allah rəhmət eləsin, ananız sağdır bilmirəm dünyasında. Ha. Allah rəhmət eləsin. Maraqlı nənəsi var idi. Aha, maraqlı nənəsi. Keç görün bura. Aha. Pembe de mənim yoldaşıydı. Ha, Gülzar nənə. Gülzar nənə. Gülzar nənə. Ha, o gözəl pindir tuturdu. Məmməd əmi çoxlu zat saxlayırdı, qoyun. Aha. Ha, o yoldaşını da çox istəyir. O kişi də boyunluğa gedəndə biz sıyıq Sıyır, biz yayma diyor. Oyun üstünde ondan pişirirdi. Aynen. Ondan pişirirdi. Ya, çok tatlı. Ama diyelim hayat, hayat seligeli olur. Doğlarım dedim. Hamımız yığılırıq bura. Aa, hamı bura. Bu təndir belə hündür olur ha burada. Ha, belə. Təndir də doldurur. Arvadlar belə
gergene dayanırdılar. Hamısı birbirine küp yuxa yayırlardı, yuxa. Bizde yuxa, yuxa, yuxa. Çok umuduydu, niye gülə? O çok olayıb, nazik olurlar. İndi Naxçıvan yuxası deyirlər, bu elə burada olur. Bu umuduydu. Yani burada təndir edilir, ona yardımcılar da sizin de. Gəl de bura. Gəl bura görüm, utanma. Bu oyunu be buram. Nurani insanı oxşayıb, utanır. Deməli, deyir təndiri hamınız, eyb yox, canı sağ olsun, kəndimiz de təndiriniz olur. Bəli, şirəli olar. Yuxa pişirirlər, təndir şirəyi pişirirlər. Sonuncu dəfə nə zaman pişib burada təndir? Neçə il öncə? 15 yıllar. 15. Yavaş yavaş. Bura ama sizin evin neye sayılır? Bura qabağı önü de. Ha. İki cürdür sizde. Qəribə de burada. Bu kentte iki cür böyle şeyler var. Bağlamalar. Bura, bizler, buranın ayakkabı çıxartmak için değil. Burada. Neçə ili boş kalıb? 10 ildən çoxdur. Şimdi boş kalıb. Vay vay vay. Göstər ötəndi xanayın gəl. Haradan gəlirdi ki? Sahədən kartım getirdiler. Var, deməli bir şirə mən əkik. Evlər belə yaşayırlar adamlar. Bu cür kutan. Olub mu sizin arabalarınız? O, hamımızın. Hamınızın olur. Sizin burada arabası var. Burada bir gəvardır. Gəmin dərkindən gəldiniz. Ha, at baba. Buradan, buradan da her yerden çaydır, sudur. Bu ne de axır belə? Bu da elə bulaqdır ya. Bulaqdır. Her yerden. Çoxdur ha bu kənddə. Bu kənddə 120'den çox bulaq var. Bunu necə şərait qurublar? Qapıların altından axır bak belə bir filmlarda. Qəribə bir olay var ya burada. Yani bu bəzən körpü demərim, körpü deyir maşın keçmək üçün də. Bəzən dolub daşır bu. Ona görə bax bula atıb. Bu da elə o Gülməmməd işi qoyub sola bax. 70 il bundan qabaq. Neçə uşaq olmuşsunuz bu evdə? Bu evdə mən nənəm olub uşaqlar. Yox da deyəm Həsən, Tümən, Qaflan, Loğman. Loğman dördü. Dördünüz. Sizin özünüzün neçə evladı var? Mənim 4 dənəm. Və sizin? 3 oğlan bir qız. Bizim də 3. Sizlərdə artıq azalma gedib də. Azalma gedib. Emin görürsən evləri? Bax, bu kənddə bax. Qulaq as. Bir dəfə gəldik oradan. 9 uşaq. Emirlah 9 uşaq. Ay sağ ol. Sonra Musa gibi atasının adı neydi? Hecverdi. 10 uşaq. 7 kardeş, 2 bacı. 9 oldu. Mirza Bala 10 uşaq, Mehmet Ali 11 uşaq, Qafur 10 uşaq. Maşallah, her evde çok. Her evde 10, 10, 9. Ama şimdi geçirdi azalıb. Azalıb elbette. 180'dan çok ev olub, ha? 180'dan çok aile yaşayıb. Vay vay, devam edirik. Vay. Allah atanıza da, rəhmət eləsin, ananıza da. İndi uşaqlar gedir Bakıya, deyirsən bala gəlmədən, olsa gəlib burada. Yok, gəlsələr. Uşaqlar burada. Deməli, təşkil uşaqlardan biridir ki, siz ailəliklə, evlatlarınız da buradadır. Bəli, bəli. Burada da ailə qrupla. Ne işlə məşğuldur evlatlarınız? Təzərrüfatçı, kartuftu, müəllim, bəli, malqırıdır, bəli bir şeylər. Ha, böyle evlendirmişsən mi? Bəli, evlendirmişəm. Gördün də? Gördüm də. Kızım bak, bu köküb, uşaqlar üçün də evlendirmişəm. Qızı da bu kəndə vermişsən? Yox, aşağı Ustaya. Aşağı Ustaya. Kışlağa, kışlağımıza, Xudatın Ustayına. Ha, Xudatın. Bəli. Ama oğlanlar burada qalır. Oğlanlar buradadır. Bu kimi nə etdi? Bu ot qalır. Nə deyirlər buna? Taya. Taya deyirlər. Bu həm bu qonşunundur. Ağzərin bu oğlanın. Ha, Allah ömür versin. Bu da sənindir də, ha? Yox, yox, mənki deyə o balaca uşaqların yeri oturubdur. Ha, gedəyəm də. Necəsən? Hara kaçırsan? Kaçma, kaçma. Kaç, kimin oğulsan? Şamil. Gidi atamadım. Hara gedirsən? Hə? Şamil atam. İtin yoxdur həyətdə. Var. İt saxlanmırsan, tutmaz məni? Yox. Yox, yox, açıq bağlıdır. Necə, yaxın gəl görüm. Utanırsan? Mənim evimdə. Hə, nəvənizdir? Gəl bunu deyik, var məlim, burada dəvi var. Hə, bura sizin evinizdə? O enkan, bu da. Bu kimindir? Bu da köhnə evdir, ha? Bu köhnə evdir, daha qədim evdir. Yaşayış yoxdur ama, yaş, gəl bir baxım oraya, sonra oraya gidin. Haa, burada da araba. Artıq yaşayış yoxdur. Kimin evi olub bura? Sizin. Sən adını demədin, ne işitmədin? Adım Didatım, adım idi. Hə? Demirsən, ha? Cahil, cahil.
Sahi, ha bura dediniz kimin evi olur? Bu kesinlikle var. Şey demedi. Demek burada da yaşayış olur. Bunlar neçə uşaq olublar kişi? Bunlar 4-5-i. 4-5. Tamam, ben burayı şey demedim. Aa, pəncərələrinə bax. Ha burada da yaşayış olub. Görün nə gözəl mənzərəsi var. Allah rəhmət eləsin illərinin yerlərinə, sağ olanlara can sağlığı. Gedək. Evində içim pərdə də qalıb olduğu kimi görürsüz, yəni köyün adətlərlə artıq yaşayış yoxdur. Deməli, Ziyafəddin müəllim, bura nədir? Bu da ev idi. O da çıxıb gedib. Beşinə, yox, ölüb, rəhmət eləyək, salam eləyək. Salam eləyək. Bu evində bir 5-6 əsr tarix var. Nə üçün? Bu yaşayan adam deyir ki, 100 yaşında öldü. Özü də bu qəribə adam idi. Sinixçi, bütün ustadın dərman hazırlayıb. Vergili insan belədir. Ha, ustadın dərman hazırlaya bilirdi. Yaxşı Quranı bilirdi, Yasin oxuyurdu. O daşıydı ki, atam Sərdar, Əldar, atası, onun babası. Atası, babası, onlar da yaşayırlar da biraz. İndi bax, bu evdə, bunun evi içinə girəcək, o da bir qədim evdir, o da bir... O da köhnə evdir. Çox, o da bir beşəsi. Yani, sürətli köç nə vaxt başlayır? Yox, sürətli köç yox. Tək-tək hallarda, hə? Bizdə şəraitdə soğumuz var, qazımız var. Yaş bu yoldan ötürü gedib demirsiniz mi icra ki, məsələn, kəndində yolu? Düzələcək. Düzələcək, ümidim var. Salam bilək. O dəqiqə bilinir ki, icra ilə dostlar. Salam. Dərhal bilinir. Bura nə olub? Buranı dediniz də. Hə, yaxşı. Buranı dediniz. Bu məşid götürür. Məşidin yuxarıdakı evdə onu da bir 5-6, 16 kişi yaşayır. Mən qonaq kişini görmüşəm. O da bir 90 yaşında rəhmətə gitdi. O da orada 6 qardaş yaşayırlar. Mənim sözüm yarım çıxaldı. Yəni demək istəyir ki, tək-tək hallarda tərk elədilər də, belə deyək də. Yəni bəzi kəndlər var ki, sürətlə getdilər. Burada tək-tək, yəni bir ailə bir çıxır, iki ailə bir. Amma dönəmində ən böyük kəndlərdən biri olub. Ən çox uşaqlı kənd. Dönəmində təsəvvür edirsiniz. Amma çox təəssüf ki, elə hər üç evdən birində yaşayış yoxdur, ikisində yaşayış yoxdur. Məscid dediniz köhnədir. 12-ci əsr tarixi var. Bu məscid olub kəndin başında. Aha. Sonra nəsə belə münaqişələr, əzadlar, o vaxt dağvalar, əzadlar da onu bax. Onu da küçürtüblər bura. Bax, bu məscid, bura olub, bu bina mədrəsəsi, sonra sovet vaxtı illər konub. O ev var ha, qabaqda görkən. O, 6 qardaş yaşayır burada. Bu ev? Bu ev. Göstərək Tural, indi yaxınlaşırıq bizdə. İndi kim yaşayır orada? İndi elə oğların kütəcəsi, məğrur. Kötücəsi? Daimi yaşayır, yoxsa yaydan yaya? Qonaq olur. Daimi yaşayır da? Ha, bu daimi yaşayır. Burada yüzbaşı ev olub, indi Tofiq adında bir müəllim yaşayır. O baba, atası alır. Atası alır. Bu evdən yenilir söhbət. Pəncərlər biraz müasir. Təbii ki, pəncərlər yenilənib. Qaxtılar olub, pəncəri iləməyiblər. Belə qorxublanmıyor. Sonra mal saxlayanda evdən tövləyə yer olub. Dağına ketil deyirlər, ketil atıblar ki, malı oğurlayan zədə yiyən olmasın. Belə qəribə. Alır da. Salam, əlçə, necəsiniz? Salam, siz də bu kətdə yaşayırsınız da, hə? Elə onu deyirik ki, niyə cəmaat birdən-birə azaldı kənddə? Şərait yoxdur kənddə yaşamaq. Şərait yoxdur. İş yoxdur.
Evlisiz de yakin ki. Evlatların burada kalır mı hala yoksa? Yok, yo, okuyla. Okuyla, onu zaman kendisindiler. Azərbaycan nalimlerdir. Ha, çok güzel, Allah köməyiniz olsun. Qədimi kəhtdan mı? Bəli. Babanız da bu kəhtdən deyil. Yani gəlmə deyil sizden. Yok, yok. Allah ömür versin sizden. Çok sağ olun. Dediniz, məlim, gəlin zəhmət olmasa bu evdə köyünə də onda, ha? Bax, bu ev köyünə. Bu en qədimi evlərdən biri bu. Biri aşağıda gördüm, birini gördüm. Bu, burada elə bir beş kardeş yaşayım bizim de. Onlar, heç kardeş, heç kardeşin babası, kimsə, o burada yaşayım ben. Damla üstündə şifir olmuyor, dam olur. Deyirlər ki, daşırlar ki, yayca, indi otaqları da bülüblər de. O vaxt tikindi, torpaq da vermirlər. O belə çubuğu var, ondan tıxıyıb, soğalayıb, evi bülüblər. Yayda deyir, isti olanda, damda çadır qururdular, yayı ucur keçirdirlər. Evlər dəriz qaldı axır. Ay maşallah. İndi ona baxanda, indi gelişlikdir. İndi... Qalxaq. Mikrofon uzatmalıyam. Allah, salam, hoş gördük. Ne yiyirdin, boz? Ya, şey, mismar ne iş görürsün? Allah ömür versin, necəsən? Burada qalırsınız. Bəli. Köhnə kənddir, köhnə evdir. Bəli. Neçə ilin evidir əslin? Mən onu deyə bilməz. Deyə bilmərsən. Var mı evdə kim var? Gəlmir ama soruşuram. Kimdən qalırsan? Yoldaşım. Allah ömür versin. Allah saxlasın. Narahat eləməyim, sağ ol. Hasara bax, hasar da bu formada olub, hə, mən. Burada ev olub, hə, burada. Bəli. Ev 7 qardaş. Hə, 7 qardaş. Onların nəvəsidir. Nəticəsi. Aha, Allah ömür versin. Çox sağ olun. Yenə də deyək, vaxtı ilə 200-ə yaxında belə indi ortalama götürsək, ev olub, ailə olub ki, indi çox təəssüf, yaşayış. Çox təəssüf ki, indi bir evlərdə azalma var, cəmaat köçüb. Yenə də qeyd edirəm ki, bu bütün dünyada var. Qəsəbələr olur, şəhərlər olur. Amma o baba yurdu deyirlər də, ata yurdu. Bu kişi biraz əvvəl... Biraz əvvəl necə dedin, darıxmışam deyirsən o illər üçün, o qaynayan vaxtlar üçün, hə? Sinif yox, mehribançılıq. Mehribançılıq. Neçə 200 sinif olublar təsəvvürünü 30 nəfərdən hesablayaq da, hə? 30 nəfərdən. 46 nəfər. Hə, ooo, deməli 46 nəfərdən 2 sinif olub. Lab 40 nəfərdən götürək ortalama. Təsəvvür etsiniz, bir sinifdən 2. Bir, məsələn, 11, 2 dənə 11 olub. Yəqin sizdən aşağı siniflərdə 2 cür olub da, 2, 3. 8-ci sinif, 7-ci sinif, AB. Hə, indi oradan sizin dövrünüzdə 8 cür. AB. Amma bu da qədimi ev. Bu kimin evi olub? Bu kişinin arvadı adı Səfiyyəydi, rəhmətə gidiyor. Buna Abgül kişiydi. Böyle birləşik olub, hə, evlər? Oğum qardaş birləşəyə tikimlərdi. Bax, bu da iki evdən ibarət. Emir Bey müəllim daşdı ki. Emir Bey'ə atası da var idi, mərbəyə. Bu kimin evidir? Bu Ağrı kişi. Bu köhnə, bu da köhnə evlərdən. Köhnə evidir, o təzə. Amma yaşayış var. Hə, göstərə belə də üzr istəyərək evin o pəncərələrini göstərmək istəyirəm. Önünə qəlbə bir görüntü var. Elə onlar da yox idi, onlar sonra müasir sayılır bunlar. Bunlar hələ sonra, bu 100 ilin müasiri sayılır. Gedək, devam eləyək. Siz, xoş gördük. Bu kənddənsiz, siz də salam qardaş, xoş səndən də görüşüm. Qədimi kənddir, deyirik yaşayış azalıb. Yolunuz da Allah ümidinə qalır. Hə, get-gedə yaşayır azalır. Cavanlar qaçır yer, burada yaşamaq. Oğlundur mu? Bəli. Getmək istəyir mi o da gələcəkdə? Gedib öcə institutu oxuyur, universitet oxuyur. Allah ömür versin. Hansı universitetdə? Hansı universitetdə? Allah ömür versin. Allah köməyiniz olsun. Nə deyərdi bu gedənlərə? Demək istəyirsiniz, qayıdın, gəlin, canlansın kənd. Qayıdıb gəlməyə necə ixtisaslarına uyğun iş tapa bilmirlər burada. Hələ bir iş yoxdur. Amma özünüz burada qalırsınız. Özüm burada qalıram da. Xanımla bərabər. Bəli. Ha, uşaqlar, ən yaxşısı odur.
Uşaqlar üçü də oxuyub çıxıb gedirlər, burada qalmıyordu. Dəxs, Allah ömür versin. Deyir, şəhər deməsə xeyir ol gəlməz. Allah ömür versin, yenə deyirəm. Gələcəkdə o evin boş olmaq ehtimalı var mı? Evlərdə? Xeyr, xeyr, ata yurdun boş qoymaq olmaz. Tapşırırsan mı evlatlarına? Əlbəttə. İndidən başa salır ki, ata yurdun. İndidən başa salırsın. Çünki görürsünüz də neçə evlər boşdur. Əlbəttə. İndi baxır da kim necə. Çox sağ olun. Çox sağ olun. Yorulmayasın. Sağ olun. Allah köməyiniz olsun. Qədim evləri göstərir. Burada bu maraqlı bir hava gördüm, belə deyək. Bunlar nə olub kişi? Bunlar havalanma. Onda ya, padval... Hamısın da var. Buraya qoyurdular çıraq. Belə lempet malları da ışıq bura qoyurdu, oradan da ışıq düşür tüyləyə zada. Mallara baxmaq. Onda aşağılar çoxunda tövbə olur. Hamısın. Kenar çıkmıyorlar. Malları oğurlayırlar diye. Onda o, çox yaxşı baxmaq lazımdır ki, o problem yaratmasın. Problem yaratmasın. Bunlar da hamısın da var. Bak, bak, üçüncü şeklində. Hem havalanmadır, havalanma sistemi. Hem de ışıq bura qoyurlar, böyle fitil, çıra. Görmüşsünüz de siz olan hamısı. Bura gəl tura zəhmət olmasa, bax deyirəm içəri şəhər abı havası da var. Görürsünüz hamısı qədim evlər var. Buradan göstər, hələ belə kənd başdan ayağa bu formadadır ki, qədimliyi qoruyub saxlayan. Əslində bura turizm baxımından yaxşı inkişaf elətdirib. Bu tərəfdəki bu evdən Haccavad adında kişi olub. Çox deyir baş bir adam, Haccavad. Onlar da oğlanları indi biri Qubada yaşayır, biri Bakıda yaşayır. Yəni deməyimiz odur, davam eləyək, gəlin. Deməyimiz odur ki, doğrudan da turizm baxımından buranı yaxşı inkişaf elətdirmək olardı ki, hə Bəşir? Allah ömür versin, göstərək qardaşımızı da. Və deyirik ki, bura turizm baxımından da inkişaf elətdirmək olar. Məsələn, bu axsaqqallılar nə qədər ki, burada da belə gənclər də var. Necə ki, Lahıç, necə ki, digər qəsəbələr buranı da inkişaf elətdirib. Təqdim eləmək olar ki, valla özü də geniş də, bura Lahıcdan da böyükdür, mən belə deyərdim. Cəz-cəz qutarmaq bilmir. Eyni ab-havanın daha yaxşısını da, yəni xətirlərinə dəyməsin, Lahıc cəmatının ümumi olaraq deyirəm ki, eyni ab-havanı burada yaşatmaq, yaratmaq olar. Qədimlik göz önündədir. Deməli, əleyküm əsəlam. Deməli, daha bir qədim evlərdən biridir ki, mən inandırım sizi ki, tam səmimi deyirəm. Elə görüntülər var ki, tural onu çəkir, danışmaq adam istəmir. Nəyə görə? Çünki burada tamam başqa ab-hava var. Bu kənddə tamam başqa ab-hava var. Daha bir boş qalan evlərdən biri. Özü də kənd cəmaatı belə bir söz işlətdi, deyir. Bu bizə qəribə gəlirdi, hamı gəlib baxardı. Dedim, səbəb nədir? Deyir, pilləkanlar evin içindən olduğu üçün köhnə dönəmdən gedir, ha, söhbət. Ona görə deyir, gəlib baxardı. Çox təəssüf ki, bu evdə boş qalan evlər sırasındadır. Təəssüf ki, qədimi evlərdir. Yenə də deyir, bu kənd başdan ayağa tarixdir. Bu kəndi turizm kimi inkişaf elətdirə bilər. Elə başda da Quba rayon icra hakimiyyəti təkliflərini öyrətmək olmasın, göndərə bilərlər ki, vallahi, billahi, başdan ayağa qədimlikdir, tarixdir bu kənd. Yəni, reallıqda görürsünüz, yəni tikintiləri, bir-iki evdə müasir daşları görmək olar, o da təzə evlərdən gedir təbii ki, söhbət. Heç ona da tam mən bu dəqiqə əmin deyiləm, nə üçün? Çünki ruslar demişəm, şukatur, suvaq. Subaqdan istifadə olunur, lakin qədimlik göz önündədir, qədimlik göz önündədir, başdan ayağa qədimlikdir. Bu kəndi yenidən dirçətmək, yaşatmaq lazımdır. Gəl, get, görüm. Və gənclik də təbii ki, gördünüz nə dedi kənd cəmatı, hələ kadrlarda deyilməyən anlar var ki, deyir, neyliyək, deyirlər, çıxıb gedirik, ata yurdudur, biz tərk edə bilmirik. Qızara gedirsən.
Gel gel evə, gəl get. Salam əleykümə. Necəsiz? İbim göstər görüm, nə var, nə yox? Adınız nədir? Adınız nədir? Allah ömür versin. Lətifə xanım, kənddən danışıram ki, çox evlər boş qalıb artıq. Təsir eləyir mi bu sizə? Yəni, insanların getməyi, kəndin boş qalmağı. İnsanlar qoşalı bir dənə var. Oğlu uşağı başıda yaşayan, başıda yaşayırım. Yani, ana gülə evi tək qalıb. Yani, bu ev boşdur. Çox ev boşdur. Çox ev boşdur. Hə? Yəni, deyirəm, təsir eləyir də bir insan olaraq ki, dönəmində qaynayıb qarışan bir kənd olur. Kişi bayaqçı sənin idi. Ay, maşallah, necə baxırsan ona? Narazılıq eləmə daha səndən. Deyir, bir yaxın. Kişi var. Hə? 70 yaşı var bir kişinin. Aha. İndi mən baxıram da ona. Kim? Nəvə nəticə var amma? Hə? Nəvə nəticə var? İncitmir səni? İncitsə də eləmək, tabılmalıyım. Can Allah ümür olsun. Bax, bu yaxşı söz daha yeni ailələr üçün. Bir söz olan kimi çıxıb gedirlər. Dözüb oturmuşsan. Bu kənddənsən mi yoxsa? Elə bu kənd. Bu kənddənsiniz. Allah ömür versin. Allah canın sağlığı versin. Bu evdən bu evə. Nə işdən? Ha, bu ev sizin ev, ana evinizdir. Ana evi, orada yoldaşım evi. Deyir ki, pəncərədən baxıb bir-birlərini bəyəniblər. Kim deyir onu? Müəllim, ziyafət müəllim. Belə olubmu? Baxmışsınız bir-birinizə bəyənmişsə. Neçə ildir ailənsiz? 47 il. Ay, maşallah. Allah qorusun. Çox sağ ol. Gəlib deyir, kişi də çıxdı bu pəncərəyə. Xanımla söhbət eləyirəm. Tanıdın mı məni? Allah ömür deyir. Deyir, oradan o pəncərdən görüb xanımı bəyənmişsən. Göstər onu. Allah səni qorusun. Allah, yıxılmışdım. İndi nə işlə məşğulsuz? Yaşımız vardı, yaşımıza uyğun malqara saxlamışıq. İndi saxlamırıq da indi. Pensiyalı. İndi pensiyanı alıb oturursan burada, kişi ilə yiyirsən. Kişi də pensiyalı, mən də pensiyalıyım. Bəs malqara yoxdur? Malqaramız yoxdur. 10 dənə toyuğumuz var. 10 toyuq var. Yumurtlayırmı heç olmasa? Hə, yumurtlayır. Hə, o da heç olmasa bəsdir. Onun yumurtlamağı bəsdir. Nəsə əkmisən deyəsən, yoxsa yox? Kartuşka. Kartuşka. Qışa kimi bəs eləyir, yaya gələn sözünə kimi. Hə, suyan etmişik, kartuf etmişik, taxla etmişik. Bax, burada sinif yoldaşlarınız olub, tələbə yoldaşlarınız belə deyək də, məktəb yoldaşlarınız, qonşularınız. Onlara nə deyərdin? Deyərdin mi, imkan olsa qaydın gəlin kəndə? Gedənlərə. İmkan olsa, demirəm ki, 100%. Mən sinif yoldaşlarımla burada 1-2 nəfər qalıb. Hamı gedib, hə? Hamı gedib. Rəhmətə gedib, rəhmətə gedib. Qalan qalıb. Qalan Bakıya gedib, o yaşayıb. Allah sizi qorusun. Çox səmimi insansız, nurani insansız. Allah kimi yoxsa. Kişinin atasından, babasından qalma evdə qalırsa. Ata evləri. Atasının evi. Atasının evi. Qubada yaşadıq, sonra gəldik bura. Gəldim bura. Gördün, orada çəp. Sovet hökuməti dağıldı. Ondan sonra kişi müdür zot gəzdir, idarə müdürləri. Kişin, həyat olur. Fəxr edirdin ki, mənim ərim müdür gəzdir. Hə, şoför. Hə? İndi də deyirdin mi, düzün de, cavan vaxtı. Mənim ərim müdür. Cavan vaxtı, yox, cavan vaxtı yaxşı idi. Yaxşı balaları saxlayırdı, getirirdi. Sonra Sovet hakimiyyəti dağıldı. Uşaqlar Bakıdadır yoxsa burada? Uşaqlar biri buradadır, bir qız, biri Qubada, biri Xışmazda, biri yanımızda. Bir yanımızda. Qızın biri hələ evdədir. Allah saxlasın, Allah qorusun. Allah köməyiniz olsun. Allah siz çox sağ olsun, Allah köməyiniz olsun. İnşallah yaxşı olar. Bəlkə də deyirəm, bilmək olmaz, düşərli olarıq bu kəndə. Bura turizm baxımından inkişaf eləyər. Həm sizlər qazanarsınız, həm dövlət qazanar, həm də ki, başınız qarışar. Amin Allah.